Futbol üzrə Türkiye Süper Kuboku uğrunda görüşün keçiriləcəyi tarix açıqlanıb. Ölkənin Futbol Federasiyasından verilən məlumata görə Süper Liganın son qalibi Galatasaray və ötən mövsüm Türkiye Kubokunu qazanan Beşiktaş arasında oyun avqustun 3-ü təşkil olunacaq. İstanbuldakı Atatürk Olimpiya Stadionunda baş tutacaq qarşılaşma Bakı vaxtı ilə saat 21:45-də start götürəcək. Qeyd edək ki, Galatasaray və Beşiktaş kollektivləri Süper Kubok uğrunda sonuncu dəfə 2016-cı ildə üz-üzə gəliblər. 90 dəqiqəsi qolsuz bitən maçın əlavə vaxtında tərəflər hərəyə bir dəfə fərqləniblər. Qalibi müəyyənləşdirmək üçün yerinə yetirilən 11 metrlik zərbələrdə isə cimbom daha dəqiq olub. Nəticədə sarı-qırmızılar 17-ci dəfə fəxri mükafata yiyələniblər. Bu göstərici ilə Galatasaray həm də Superkuboku ən çox qazanan kollektiv adına sahibdir.